almışdılar. Həm də avtomat idarə etmədir onların atmaları. Bu bütün bizim səngərləri onlar başladılar vurmağa. Dəcə minamyotdan istifadə elədilər. Onlar atdıqları minamyot mərmiləri səngərin içinə düşürdü. Bizim bir neçə əskərlərimiz həmin səngərin içində öldülər, qaldılar. Haq verdi, Nazim, yaralananlar, Əmrətlanov, Rövşən, yaralı halda. Buna baxmayaraq heç kim çəkilmirdi arxaya. O vaxtı bizim Sahib müəllim Cavan Qadir idi. O bir kəndin kənd nümayəndəsi ilə birləşərək ermənilərin kəndin yarısını işğal etdirdiyi bir halda kənd cəmaatın çıxartmağa başladılar. Onlar kənd cəmaatın yaxınlıqdakı meşəliyə çıxartdılar. Bu meşəliyə bunlar çıxartdıqca artıq biz əksi tərəfin həmləmsinə davam gətirə bilmədiyim üçün yavaş-yavaş geri çəkilirdik. Siz inanırsınız ki, göylə gələn qırat mərmiləri mənim başımın üstündən gedirdi. Hansı evə dəyirdi, ev alışırdı. Hansı on ətər deyərlər, həyətə dəyirdi, oranı darmadağın edirdi. Bunlar bizim gözümüzün qabağında idi. Buna baxmayaraq, o qədər uşaqlar, o qədər qocalar, o qədər on ətər deyərlər, invalid olan insanlar var idi ki, o kərddə. Buna baxmayaraq, o kərdin mərd oğulları da vardı. Onların hamısına sinə gərirdilər. Axır ki, kəndin axırıncı günü, ki, səhər saat 9-11 iradələrində Malbəli kəndi tam işğal oldu. Buna baxmayaraq, ermənilər Qutçular kəndinə girə bilmirdilər. Biz hər tərəfdən çəkilib onları gözləyirdik. Yenə də ağır texnikanın köməyi ilə onlar o kəndə girdilər. Malbəli Qutçular kəndi ən böyük strateji əhəmiyyətə malik olan bir kəndidir. Bu kənd bir tərəfdən nədir? Xocavənd rayonunun Qaradağlı kəndin qabağını kəsirdi. Bir tərəfdən Xocalı rayonunun qabağını kəsirdi. Bu kənd ola-ola, onlar bu kəndlərə hücum edə bilmirdilər. Malbəli Qutçular kəndi işğal olandan 15 gün sonra Xocalı faciəsi yarandı. Xocalı faciəsi yarandı. Xocalıda ölənlər, itənlər. Biz isə gəlib Ağdam Gülaqlı kəndinə çatanda artıq bizim meyitlər meşədə qalmışdı. Yaralananlar qalmışdı. Ölənlər qalmışdı. Buna baxmayaraq, biz kənddən çıxmağımıza baxmayaraq, biz gələndən sonra burada böyük bir ordu yaratdıq. Və geridən qayıtdıq. Qayıtdıq bizim uşaqlar, bu kəndin vətənpərvər oğulları Ağdərədən düz Laçının başının üstünədən getdilər. Ki, biz necə olursa olsun, biz buna barışmayacaq, bunu işqaldan azad edəyəyik. Amma yenə də qeyri-bərabər qüvvələr oradan da geri çəkildilər. 92-ci ilin fevral ayından biz burada məskunlaşmışıq. Bizim dövlətimiz o dövlət deyil. Artıq biz, siz də bilirsiniz ki, hansı bir şəraitdə yaşayırıq. Bizim qüdrətli indi dövlətimiz var. Bizim qüdrətli prezidentimiz var. Bizim dövlətin, o prezident deyil, o bizim hər birimizə qardaşdır. O bizim hər birimizə oğuldur. Bu yaxınlarda elə uzağa getməyək. Şamakıda olan hadisədə 92 yaşlı ananın üzündən öpürdü bu bizim prezidentimiz. Deməli, bu bizim hər birimizdir. Amma buna baxmayaraq, bütün iclaslarda dövlət başçımız məmur vətəndaş məsələsinə toxunur. Bunu siz də bilirsiniz. Amma buna baxmayaraq, 27 ildir ki, biz burada məskunlaşmışıq. Biz bura gələndə, bizi bura qəbul eləmədilər. Dedilər ki, olmaz, bu iki bina buralar qəzalı vəziyyətdədir. Biz burayı yıxsaq, bu insanlar bir günləri hamısı burada batacaqdır.
Amma buna baxmayaraq, heç bir yerdə yer olmadığına görə, məcburən bizi bura yerləşdirdilər. Bizi bura yerləşdirəndən sonra artıq 26 ildir keçir. Bu binaların 6 hamısı 1 metr suyun içindədir. Uzağa niyə gedək? 3 gün bundan qabaq Türkiyədə 8 mərtəbəli binanın çökməsi. Artıq həyəcan təbilinin çalınan vaxtıdır. Sabahları bu binanın hər biri çöksə, biz 92-ci ildə çıxdığımız vaxtı 30 şəhid vermişdiksə, bu binanın çöyməsi nəticəsində yüzlərlə şəhid gedəcək. Bu gözlənilir. Mən demərəm ki, bu bir aya olacaq, bu üç aya olacaq. Artıq binanın su için götürdüyündən sonra bina getdikcə oturur aşağı. Bu qəzalı bir vəziyyətdir. Bunun sizin gəlməyinizdə ona tərdərlər. Bizim elə bu kəndə dəstək kimi olmağınız, mən artıq dərəcədə sizdən xahiş edərdim ki, bu insanların burada yaşayan, siz gördünüz ki, sizi necə qarşıladı cəmaat. Cəmaatın ürəyi sözlə doludur. Onlar ancaq sizi görəndə dillərə açılır. Onları heç kim qəbul eləmir. Hamımız tuturuq bunun yaxasından. Bunun yaxasından tuturuq ki, sən bu məsələni həll elə. Ancaq bu da tək bir adamdır. Bu boyda məsələni bir kənd nümayəndəsi həll eləyə bilməz ki. Yəqin ki, bu yuxarı səviyyədə olacaq. Mən sizdən, ictimai kanalın əməkdaşlarından, hamınızdan artıq dərəcədə xahiş edirəm ki, bizim gördüyümüz bu uçub tökülən, yuxarıdan çöldən uçub tökülür. Hər bir maşının üstünə binalar, betonlar. Uzağa getmək lazım deyil. Bizim hamamın içi elə belə göydən sal düşür, beton sal düşür yeri. Mümkün deyil burada yaşamaq. Buna görə də bir sizin bu qədər ona tər dərlər. Siz də fədakar, siz də fədakar. Hər bir kriminal çəkilişlərdə iştirak edirsiniz. Bunu mən bilirəm. Ondan sonra bizim bura gələndən sonra yüzlərlə burada qəbirstanlığımız salıb, meyitlərimiz buradadır. Cəmaatın, xalqın, hörmətli prezidentimizdən, bizim gözəl qardaşımızdan, xalqımızın gözəl nümayəndəsindən, Ali Baş komandanımızdan bir dənə xahişimiz var ki, heç olmasa ömrümüzün qalan 2 ilin, 3 ilin bir yaxşı şəraitdə biz keçirək. Ona görə də mən dəfələrlə demişəm, dəfələrlə sahib müəllimə, hətta sahib müəllimi o barədə mən həmişə bunu ona dərdərlər. Birinci olaraq mən həmişə deyirdim ki, sən beləsən, sən niyə eləmirsən? Amma baxıram ki, yox, sahib müəllimlik burada bir iş yoxdur. Sahib müəllim əgər əlində ələc olsaydı, elə hər yer bir ev tikib yığardı da ora. Amma bu dövlət səviyyəsində mən sizdən dünyalar qədər razıyam. Belə bir gündə, ən ağır bir gündə bu il, nədir, 26 il işğalın keçməsinə baxmayaraq yenidən fevral ayının 11-i siz Quçular kənd cəmaatının yanında olmağınız, deməli elə bu kəndə siz doğma bir adamsınız. Burada yaşayanlara doğma bir adamsınız ki, bugünkü gündə siz bu insanların yanında olursunuz. Mən yenə də deyirəm, bizim dediklərimizi hörmətli dövlət başçımıza, onun da sahibləri var. Mən yaxşı bilirəm, hörmətli vitsə prezidentimiz Mehriban xanıma, biz o hamımızın bacımızdır, hamımızın anamızdır. Biz onu dünyalar qədər sevirik onları. Ona görə də bizim burada Qurçular kəndində yaşayan əhalinin sosial vəziyyətin çatdırmaqda bizə kömək eləyəsiniz. Bu kəndin Azərbaycan ordusunu hazırda həmin o kəndləri azad etmək gücündədir. İnanırsınız ki? Bilirsiniz, mən 65 yaşım var mənim. Əgər Ali Baş komandan hörmətli prezidentimiz bu qədər, bu dəqiqə qərar versə, mən sizi inandırıram ki, 64 yaşında bu xanım əlində silah o kənd uğrunda gedəcək. Biz vətənimizi istəyirik, biz torpaqlarımızı istəyirik, biz damxada yaşayıb, yeri qazıb, yerin altında ağaç düzüb, onun altında yaşayaq, ancaq o torpaqlarda yaşayaq. Biz Ali Baş komandanın əmrin gözlüyürük.
Bizim Quçular kəndinin hər bir vətəndaşı, hər bir oğlu bu dəqiqə o torpaqlardan ötəri canından keçməyə belə razıdırlar. Mən yenə də deyirəm, bu dəqiqə Ali Başkomandan, Ulu Öndər Heydar Əliyevin Naxçıvandan gələndə bu kənddən bəlkə yüzlərlə əhali bulvarın əhatəsinə getdi. Xalqımız onu dəstəklədi, biz onu istədik. O bizim böyüyümüzdür, o bizim axsaqqalımızdır, o bizim atamızdır. Və biz də inanırıq ki, heylə bir Ulu Öndərin oğlu bizə dəstək olacaqdır. Mən buna inanıram. Mən buna inanıram ki, o bizim nəzərin bu kəndin üstdən çəkməyəcək. Bu kəndin ziyalısı, bu kəndin milli qəhrəmanı, bu kəndin alimi, bu kəndin monetər dərlər, vuruşan, döyüşən yüzlərlə polis işçisi. Bu kənd, yenə də deyirəm, bu dəqiqə hörmətli Ali Başkomandanımız əmir versə, bir ordu yaranacaq buradan. Qızılqumdan halis döyüş əməliyyatı keçmiş bir ordu yaranacaq. İstənilən vaxtı da ordumuza kömək eləməyə biz hazırıq. İndi burada nə qədər quşçular sakinə yaşayır? Hal-hazırda, məlim nə qədər olar? 900 nəfər. Hal-hazırda burada 900 nəfər qəzalı vəziyyətdə olan yerlərdə yaşayır. Bəs qalanları haradadır? Qalanları Mingəçevirdə var, Saryanda var, Ağdanda var, Ağdanda var. Quşçular kəndi obrusu kənddən balacaqdır, səhv edəm, Albayəzdən balacaqdır. Bəli, bəli. Nə qədər sakin olub? O vaxtı? O vaxtı. O vaxtı 865 nəfər quşçuların əhalisi var. 865. İndi artıq artıqdır. Yəqin ki, indi gör nə qədər? 27 ilçəsi verir. 27. İndi 1277 nəfər. Oldu. Mən əvvəla eləyim bir çayına. Sadir ola bilsin, biraz həyərləndən danışdı. Siz sual verdiniz, Azərbaycan ordusunun bugünkü vəziyyəti və düşmən qarşısına çıxmaq qabiliyyəti. Yəni, siz də bilirsiniz, biz də bilirik, dünyanın aparıcı dövlətləri də bilir ki, Azərbaycanın işğal olunmuş rayonlarına görməni işğal edəndir. Rusiya hərbi qüvvələrinin köməyi ilə işğal olmuşdur. Və bugün Rusiya bir həftə neytral vəziyyətdə dayansın, Azərbaycan ordusu Ermənistanı da işğal edir, götürə bilər. Yəni, qərbi Azərbaycan ərazilərini də götürmək gücünə malikdir. Mən bunu özümün yox, Erməni generalının Rusiyada verdiyi, Rusiya televiziyasına verdiyi intervyu əsasən deyirəm. Mən qulaq astım ona, 40 kilometrlik bir ərazidə Azərbaycan ordusu bizi əyaqladı, keçdi. Deyə öz qüvvələrini hansı dərəcədə olduğunu Azərbaycan gücünün qarşısında, Azərbaycan ordusunun gücünün qarşısında özlərinin hansı vəziyyətdə olduğunu o dedi. Bu müharibə, aprel döyüşləri 2016-cı ildə 10 gün davam eləsəydi, Qarabağ azad. Yəni, bunda da hamınız bilirsiniz ki, Putinin müraciətindən sonra Azərbaycan ordusu ilərlə etmək işin dayandırdı və ilk Azərbaycan ordusunun azad elədiyi gözükməyəcəmi İnşallah gələcəkdə gənclənib bütün torpaqlarımıza sirayət edəyik. Oldu. Bir stəkan çay içək. Bircə stəkan. Yox, var.